Hamıya salamlar olsun. İndi iyunun sonudur. Həyatda bəzi güllərim açıb. Lileyniklərim məni çox sevindirir indi. Görün nə gözəl rəngləri var. Hal-hazırda qızıl güllərim gülsüzdür və onların butonlarını kəsirəm ki, gül açmasın və daha çox yarpağa, budağa, kökə güc versinlər. Bu mənim kalalarımdır. Birazdan gül açacaqlar. Kartenziyalarım. Həyatda heç bir gül olmayanda kartenziyalar belə həftələrlə gözəl qalırlar. Həyata girən hamı heyran olur. Çox gözəldirlər. Güllər üstündə həftələrlə qalır. Su sevirlər, kölgə sevirlər. Demək olar, hər gün soyuram bunları. Və əlbəttə ki, kölgədədirlər. Əgər belə etsəniz, belə iri, gözəl güllər əldə etmiş olacaqsınız. Başqa liliyalarım var. Çox deyirlər, hal-hazırda ikisi qalıb. Amma bunlar həddən artıq ətirlidirlər. Çox ətirli liliyalardır. Baxın, tumurcuğunun uzunluğuna. Əl vuranda bu adi lilenikimdir. Çox hündürdülər. Bu liliya elə bil plastikdir. Adam baxanda heç elə bil əsil canlı bir gülə oxşamır. Kannalar. Bu kannanı mən bir dənə əkmişdim keçən il. İndi elə yayılıb həyata. Haradasa 2 metrdən hündürdür boyu. Gözəldir, çox xoşum gəlir, amma belə yayılmasını o qədər də xoşlamıram. Payızda yəqin ki, bəzisini deyəndə çoxsunu kökündən çıxardacağım istəyənlər olur. Bəzən qonşular da haradasa onlara verərəm. Yəni, çox yer tutur, onun dibində başqa güllərim də var, onları boğur. Dediyim kimi, indi qızıl güllərimi qoymuram gül atsınlar. Onların tumurcuqlarını kəsirəm, haradasa 5 yarpaqlı yarpağına qədər. Bu dinkidir, üstündə tumurcuğu çoxdur, biraz əlim gəlmir kəsməyə. Açandan sonra kəsəcəm. Bəzi güllərin üstündə zəif tumurcuqlar olur, onları zəifləri kəsirəm, hansılar ki, daha sağlam, gözəl görünür. Bax, burada zəifi kəsmişəm. Hansı ki, daha sağlamdır, onları saxlayıram. Yəni, nəzarət edirəm ki, bunun gülü artıq qocalıb, onu kəsməliyəm artıq. Görürsünüz, bunun bütün güllərini, tumurcuqlarını kəsmişəm. İndi budağa, yarpağa güc verir, daha da böyüyür. Bu gülümü mən qışda budamamışdım. Məncə, o budamağı çox sevir. Onun adı lantana. Çəhrayı rəngi də var, amma çəhrayı rəngi heç inkişaf etmir. Elə necə əkmişəm, biraz böyüyüb, amma başqa rəngi daha böyükdür. Və sonda mənim lavandalarım. Bunların ikisini də eyni gündə əkmişəm. Biri belə nəhəngdir. Arıları, köpənəkləri cəlb edir özünə. Və biri də belə çox zəifdir. Sağ olun.